Trend Xəbər kanalımızın dəyərli izləyicilərinin hər birinə salam. Kanalımıza abunə olub, videonu bəyənməyi unutmayın. Qarabağdan Ermənistana gedən separatçılar ətrafında son günlər yeni proseslər baş verir. Samvel Babayan Şahramanyanın qondarma rejimin buraxılması haqda qərarını qeyri-legitim hesab edərək ləğvi çağırışlar etdi. Şahramanyan bugün İrəvanda Qarabağdan gedən ermənilərin qarşısına çıxaraq bu qərarından imtina etdi. Erməni separatizmi artıq praktiki olaraq Azərbaycana təhlükə yaratması da. Onların Ermənistanda mövcud olması və saxta hökumət kimi qalması ilk növbədə Bakı-İrəvan xəttində sülh danışıqları üçün təhlükə yaradır. Və bu mənzərə fonunda baş verənlər suallar yaradır. Babayan Şahramanyan qarşıdurmasının səbəbi nədir? Paşinyan erməni separatizmi kartını Bakıya qarşı yenidən işə salır. Qarabağ ermənilərinin etiraz aksiyasının sosial motivli olduğu aydındır. Səbəb isə separatçı rejimin özünü ləğv etməsi prosesi 1 yanvar 2024-cü il tarixinə qədər başa çatmalı idi və bu rejimdən maaş alanlar ən azı 3 ay təmin ediləcəklərini düşünürdülər. Ancaq Ermənistan hökuməti daha maliyyə yardımı ayırmaqdan imtina edir və görünür, onlar bu aksiya ilə nəticə əldə etməyə çalışırlar. Paşinyanın qəbuluna düşə bilməyən Şahramanyan da bu yolla səsinin eşidilməsinə çalışır. Hərçənd Şahramanyan da anlayır ki, özünü buraxmaq barədə qərardan imtina onların özü üçün də problem yaradacaq və xəbərlərə görə o, əvvəlcə Paşinyanla məsləhətləşmələr apararaq bu barədə danışmaq istəyirdi. Ancaq indi tələsik imtina açıqlaması verməsi Babayanla qarşıdurmadan qaynaqlanır. Daha öncə də yazmışdıq, Paşinyan Babayan üzərindən qondarma artsaq ideyasını nəzarətə götürməyi planlaşdırır. Azərbaycan erməni separatizmini ləğv etməsindən sonra Ermənistanda keçmiş Qarabağ klanı Paşinyana qarşı etiraz elektoratını toplamaq üçün bu kartdan istifadə edir. Burada rusların da maraqları var. Babayanın Ermənistana getdikdən sonra televiziyaya çıxması və separatçıların bütün rəhbərlərini satqınlıqda ittiham etməsi, eləcə də Rusiyaya etirazları Paşinyanın əks həmləsi idi. Qondarma artsaq ideyasını Qarabağ klanının əlindən almaq istəyən Nikol Babayanı piyada olaraq istifadə edir və Araik, Bako və Arkadinin qandallanaraq Bakıya gətirilməsindən sonra Sambelin önündə əsas maniyə Şahramanyandır. Şahramanyanın özünü buraxmaq barədə qərarına etirazının hədəfi də onu oyundan kənarlaşdırmaq, separatçı ideologiyasının başına keçməkdir. Paşinyanın qəbuluna düşə bilməyən Şahramanyanın da qərarından tələsik imtina ilə qabaqlayıcı gediş etmiş oldu. Burada İrəvanın Bakı ilə danışıqlarda erməni separatizmindən istifadə edə biləcəyi ehtimalı da mövcuddur. Bakı separatizmin ləğvi prosesində qondarma rejimin rəhbərliyini Xankəndidən çıxmamışdan öncə özünü buraxmaq qərarını elan etməyə məcbur etdi. Bu, həm erməni separatizminin perspektivinin önünü almağa, həm qondarma artsaq ideyasına qarşı özünü buraxmaq qərarının fakt kimi istifadə edilməsinə, həm də danışıqlarda İrəvanın Qarabağ kartından istifadəsinə qarşı hesablanıb. İstisna deyil ki, İrəvan özünü buraxmaq qərarının ləğv edilməsinə danışıqlarda əks argument kimi istifadə məqsədilə çalışır. Hərçənd, Paşinyan öncə bu kartı rəqiblərinin əlindən almaq, daha sonra işə salmaq niyyətindədir. O da istisna deyil ki, bu planın arxasında Fransa başda olmaqla Cənubi Qafqazda proseslərə müdaxiləyə can atan qüvvələr dayanır.